İngiltərə milli komandası UEFA-da Millətlər Liqasında növbəti mərhəliyə vəsiqə qazandı. Gareth Southgate-in baş məşqçilik etdiyi kollektiv 6-cı turda Xorvatiyada yığmasını məğlub etdikdən sonra nail olub. Güləşçi Şamil Zubarov ermənini məğlub edərək sonda dünya çempionu oldu. Rumıniyanın paytaxtı Buxarestdə 23 yaşından güləşçilər dünya çempionatında sonra yaxınlaşaraq və qalib olublar. Biz bu yaxınlarda bizim Yunan-Roma güləşi üzrə Gürcüstanın Batumi şəhərində beynəlxalq turnirdə yeniyetmələr arasında yarış keçirilmişdi və həmin yarışdan 2 qızıl, 1 gümüş, 1 bürünc medalı gətiriliblər. Burada metodik təlimatçı kimi deyə bilərəm ki, bütün tələbələrin, idman növlərinin burada karatədə güləşdir, cududur, bunların hamısının təlimatçılığı ilə, təlimatlandırmağı ilə, idman təlimatı ilə məşğulluq və idmançıları, yeniyetmələri, gəncləri dəvət edirik. Bizim bir çox nailiyyətlərimiz olur beynəlxalq turnirlərdə, Bakı birinciliklərində, Respublika çempionatlarında uşaqlarımız çox gözəl çıxış edirlər. Bunu da təşəkkürümüzü bildirmək istəyirik prezidentimizə, nazirimizə, İdman Gənclər Nazirinə, bizə yaradılan şəraitə. Həmin timsalda bizim direktorumuz Arif Rüstəmov sağ olsun ki, uşaqlara qayğı göstərirlər. Biz də gedib yarışlarda yaxşı nəticələrlə qayıdırıq.